Vaxtlayın eləmək ki, eləyin ki, həmələrin gəl, ki, sənətkanlar namıdan minnadar ki, bildirəmiz. Ziba xanım küyləsələr, çallar oynab gitədi. Çallərgə tikilsələr, yürək oynab gitədi. Bu özlərini sürsələr, dillər irib gitədi. Çallarını sihirləb, əstə qaçıb gitədilər. Otaxonimiz haqiqatan ham mana hajli narsalar juda ham ko'p. Endi hajli narsalarda hajli narsalar bu yaxshi bo'ladi. Men ko'changdan o'taman, yo'talib gul ko'tarib. Voy siz mani suvdan chelsangiz, chiqing faqir ko'tarib degan. Salomat bo'ling, bitta qarsanglar bo'lsin. Davom etamiz.